bilirsiniz ki, bir neçə gün bundan öncə sizə belə bir açıqlama etdik ki, Milli Məclisin Gənclər və İdman Komitəsindən çox yaxşı bir təklif aldıq, bir təşəbbüs irəli sürüldü və biz də bunu 250 dəstəklədik. Belə ki, bizim efrimizdə həftə içi 5 gün, yəni hər gün təqribən 9-a 20 dəqiq işləmiş. Təqribən deməyə elə idman belədir ki, vaxtı-vaxtında olmalı, nizamlı olmalı, dəqiq bir vaxtda. Biz hər dəfə çox məşhur bir idmançımızla canlı bağlantılar quracaq və onlar öz evlərindən, olduğu yerlərdən sizi bir neçə dəqiqə ərzində sağlam həyat tərzinə idman etməyə dəvət eləyəcəklər. Bugün də studiyamızın virtual qonağı olacaq. Söhbət 2 qat dünya çempionu, 4 qat Avropa çempionu və əməkdar idman ustası Zar Paşayevdən gedir ki, o da bugün bizim canlı efirimizə qoşulub sizi idman eləməyə dəvət edəcək və sizə müxtəlif hərəkətlər göstərəcək. Odur ki, hal-hazırda əlinizdə hər hansı bir işiniz varsa, masanı hazırlayırsınızsa ya da özünüzə çay süzürsünüzsə, onu dərhal saxlayın və ekrana yaxın eləyin. Çünki sizi ulduzla hərəkət etməyə dəvət edirik. Ulduzla hərəkət et. Zaur Paşayev, xoş gördük sizi. Sabahınız xeyir. Necəsiniz? Sağ olun, çox sağ olun, siz necəsiniz? Sağ olun, tez oyatmadıq ki sizi bugün yuxudan, yoxsa normalda tez durursunuz? Normalda tez dururuq, bu biraz karantinlə əlaqədar yuxularımız da qarışıb. Yarım saat, 41 saat fərq edir. Biz də çalışırıq ki, karantin günlərində adam bizim tamaşaçılarımızın, vətəndaşlarımızın yuxu rejimini bərpa eləyək və onlara biraz da olsa o stabilliyi, o ənənələri qaytaraq. Odur ki, bugün, ümumiyyətlə, siz karantin rejimində evdə olduğunuz vaxtı nə qədər hərəkətli olmağa çalışırsınız? Əvvəlcədən Azərbaycan xalqı Ramazan münasibətinə təbrik edirəm. Təşəkkürlər, çox sağ olun. Sizin heyəti də. Çox sağ olun. Evdə qal, idmandan qalmış varsa biz də qoşuluruq. Gün ərzində çalışırıq ki, daha çox hərəkətli olaq. Yəni, evdə qal, bizim bilirsiniz ki, işimiz ancaq hərəkətlə keçir. Biraz evdə qalan kimi, hərəkətsiz olan kimi artıq çəkilərə yol verilir. Amma səmini söyləyin, neçə kiloqram artıq çəkə almışsınız? Mən sizə deyim ki, bu bir ay ərzində, bir ay, beş gün ərzində, çox yox, bir kilo, kilo yarım çəki almışıq. Yəni, icazə ver, bir imkan verməyək çəki qalxmağa. Gəlin, o çəkini bir azını yandıraq və başlayaq idman etməyə. Oldu. Nə inirik? Mən bu günləri biz qızışdırıcı hərəkətlər bilirsiniz ki, idmanın profesional idman növündən qızışdırıcı hərəkətlərdən başlamaq lazımdır. İsimlə hərəkətlərindən bəli başlamaq lazımdır. Çiyindən hərəkəti, yəni bundan qabaq da bunları göstəriblər hamısını. Arxaya, qabağa, yana və əsas sinə hərəkətlərinin açılışı. Bax, bunu eləməmişəm. O bir sizləri eləyirəm. Bayaq krim otağından əsr eləyirəm. Bunu eləyəndə əsas o lazımdır ki, bu ayaq korpusu fırlansın, arxaya bu hərəkətlər olsun. Bizim stulların özü fırlanır, yaxşıdır ayaqlar. Aysa, bu hərəkətlər və bel hərəkətləri artıq lazımdır ki, sağ, sol, arxaya, yana, dizlərin qızışması. Yəni, bu bütün hamısına məlumdur. Bu hərəkətlər eləmək. Aslında bir də bu ayaqların açılması, bütün belin dağıtılmasıdır. Və bu hərəkətlər sağ, sol hərəkətlər etdikdən sonra və sinə açılması bu vəziyyətdə dayanırıq. Sinəni açdıqdan sonra və bu belin... onurğaya da deyəsən faydalı olmalıdır bildiyim qədərilə. Bəli, bəli. Bəli. Və sinəni tam yuxarı açdıqdan sonra bu vəziyyətdə və bu vəziyyətdə durduqdan sonra sağ ayaq sol tərəfə çıxışı ilə tam bax bu formada açılmalıdır. Bu hərəkəti bilirdin, hə? Bəli, eləmişəm. Kickboxing. Bu hərəkətlərdə, bu çox idman növlərində istifadə olunur hər hərəkət. 10 dəfə sağa, sola və sağ əl, sol ayağın qalxması bu vəziyyətdə, düz bir vəziyyətdə açılmalıdır və sol əl, sağ ayaq varı
Bir de demek istedim ki, tamaşçılara evde idman edilende musikadan istifadə etsinler. Bir de bizde jugut hareketleri var. Yani efektli meşkimiz kızıştırıcı hareketten sonra. Efektli olmaq için biz jugut hareketleri. Bir dakika, bu vaxta kadar elədiklerinizin hamısı isinmə hareketleri idi. Bəli, bəli. Bunlar hamısı isinmə hareketleri. Bu isinmə hareketlerin özü de kompleks bir yani hərək bədəni fəallaşdırır düşünürəm ki. Çünkü maraqlı hareketler elədiniz. Aha. Bəli. Sonra biz bu rezindən, jugutdan istifadə edirik. Yəni 2 metr jugut olsa kifayət edir. Jugutun bir hissəsi sağ əldə, bir hissəsi sol əldə olduqdan sonra ayağımızın altına qoyuruq. Aha. Ayağımızı altına qoyuruq. Ayağımızı bir neçə santı açırıq. Açdıqdan sonra bu hərəkətimiz. Bu yəqin ön əzələləri və kürək əzələlərinin açılmağına kömək eləyir, düzdürmü? Yox, qol əzələlərindədir bu. Kürəyi də göstərəcəyik biz. Vaxtımız az olduğu için bunu kısa göstereyim. Bunu neçə mərhələli ve neçə ədəd eləməlidirlər? Bunu 10 dənə. 10 dənə 3 yanaşmayla. 3 yanaşmayla. Bəli, 3 yanaşmayla bu hərəkətlər var, fikir versin. Siz eləyirik. Sonra yana. Aha, o çok güzel hareketleri. Çok insan yapıyor. Bəli, bu bizim bu əsas judo idman növündə. Zaur bəy, mənim bir sualım var. Bu rezinlərin möhkəmlik dərəcəsi standart olur, yoxsa yox? Yəni dartılmasına görə elastikliyi. Bu deyək ki, aslında idman növləri üçün nəzərdə tutulan rezinlərdir. Aha. Yəni bu Metinski həkimlərdə istifadə olunan deyil. Hə, əsas bizdə bu standart olur. O rezinlərin dartılmasını mən öyrənmək istəyirəm ki, ağırlığa görə. Dartılması çox, bu standartdır. Aha, bu hərəkəti eləyirik. Amma bunu çalışırıq, tam əlimizi yuxarı açmırıq. Aha. Əlimizi bu formada. Açdıqdan sonra bu hərəkəti də 10-10 eləyirik, 10 hərəkətdən sonra və keçirik qabağa. Bıyaqları biz bunu belə edirik. Bu işte dedi bu gol hissesine bu güreşte judo növlərində çok önemli bir şeydi. İndi isə bu düz atırıq arxaya qabağa. Bu hərəkəti de 10 dəfə edirik. Zahir bəy, evdə rezina olmayan insanlar bunu hər hansı bir ağırlıqla edə bilərlər mi? Həmin bu bunu, yana hərəkətləri, önə hərəkətləri. Məsəl üçün, yarım litrli su qablarında tutaraq etsinlər, eyni effekt alınır. Ağır olarsa. Ağır olmaz. Olar. O siz dediğiniz kimi su qablarında da olar. Sadece bu her bir idmançıda bu olmalıdır. Ama yine yani, sadece vətəndaş tamaşaçılarımda söhbət gedir ki, mən düşünürüm ki, herkes sevindir. Olar. Ama jugut olsa daha rahat olar ki, o qollarını hiss eləyəcək. Bu hərəkət arxa hissəyə keçirdirik. Burada da həmin bir vəziyyətdir. Aha. Bu vəziyyətdə. 10 dənə də bunu eləyirik. 3 hərəkət 10 dənə. Sonra sağ ayağımızı qabağa qoyuruq. Sağ ayağımızı qoyuruq. Yəni jugut öz yerində qalır. Amma bir balaca ayaq, sol ayaq aşağı qatlama şərti ilə. Bax bu götür jugut yeri bu vəziyyətdə dartırıq. Bu nə üçündür? Bu hissələrin... Bəli. İşləməsi, əzələrin dağıtılması. Bunu da 3 dəfə 10-10 edirik. Bu düzdür bizim idmançılarımız, tələbələrim mənim bunu 300 dənə, 300 dənə edirlər. 300 dənə? Bəli, hər hərəkətimiz bizim 300 dənə. 300 dənəsi yəni, növbəti 3-cü günə qədər inşallah. Özümü gələm. Sonra sol tərəfə də eyni hərəkətdir bu vəziyyətdə. Zahir bəy, belə başa düşdük ki, yəni böyük avadanlıqlar olmadan da evdə, yəni bir idman ləvazimatı ilə nələr etmək olar? Yəni yetər ki, həvəsin olsun. Bəli, istəyin olsun.
Çox sağ olun. Biz çox təşəkkür edirik sizə. İstəyi oyada bildiksə, ən azından bir motivasiya edə bildiksə tamaşaçılara nə xoş bizə. Mən bu rezinlərdən sifariş eləmişəm. İşdən sonra mənə çatdırılmalıyacaqlar. Mənim üçün çox xüsusi faydalı oldu. Mən gələcəm İTV Səhərin, yəni Sabah Xeyir Azərbaycanın Instagram və Facebook səhifəsinə və orada həmin hərəkətə yenidən baxıb bu hərəkətləri eləyəcəm ki. Onun sayını iki elətdirərsən, yaxşı? Necə? Onun sayını istəyəm halallaşarıq biz. Zar Paşayev idi bizimlə canlı bağlantıda. 2 qat dünya çempionu, 4 qat Avropa çempionu və əməkdar idman ustası. Necə idi? Yazın, onu da yazın. Günün sualına cavab da yazın.